4-cü İslam Həmrəyliyi oyunları ilə əlaqədar Bakıya gələn qonaqlar və turistlərin rahatlığı üçün hər bir şərait yaradılıb. Azərbaycana ilk dəfə gələn əcnəbilər heç bir çətinlik çəkmədən mənzil başına yetişə bilirlər. İstədikləri ünvanı tapmaqda onlara ölkənin ilk milli naviqasiya sistemi olan AzNav yardım edir. Və bu naviqasiya sistemi kifayət qədər funksional və istifadəsində rahatdır. Yəni bu naviqasiya sistemi həm onlayn rejimdə işləyə bilir, həm offlayn rejimdə işləyə bilir. Yəni naviqasiya sisteminin işləməsi üçün heç də internetə qoşulmaq da ehtiyac qalmır. Turistlərin bir üstün cəhətliyinə və istifadəsinin üstün cəhətliyinə ondan ibarətdir ki, naviqasiya sistemi Azərbaycan dili ilə yanaşı daha 9 dildə fəaliyyət göstərir və eyni zamanda bu dillərdə səsli mesajlar da imkanlarına malikdir. Sistemin daha bir üstünlüyü odur ki, naviqasiya proqramı nəinki ünvana görə, həmçinin seçilmiş obyektə görə də marşrutu göstərir. Bu isə əcnəbi vətəndaşlara lazım olan ünvanı tapmasını daha da rahatlaşdırır. AzNav yeni və köhnə ünvanlar əsasında hazırlanmış naviqasiya xəritəsindən istifadə etməklə çalışır. Misal üçün, bizim ölkəyə təşrif buyurmuş turistlər hər hansı bir belə deyə, məkana çatmaq istəyirsə, ünvanı bilməyə də bilərlər. Amma həmin çatmaq istədiyi məkanın adını yazaraq həmin ünvana da çata bilirlər. Digər tərəfdən naviqasiya sistemi belə deyə, marşrut üzərində olan bütün infrastruktur obyektlər barədə də istifadəçiyə məlumat vermək imkanları var. Digər tərəfdən naviqasiya sistemi nəqliyyat vasitələrini idarə edən vətəndaşlarımız üçün də üstün cəhətləri var. Yəni belə ki, naviqasiya sistemi həm bəzi yol nişanlarını göstərir, eyni zamanda radarlarla bağlı səsli mesajlar verir. Digər tərəfdən sürətə nəzarət imkanları da mövcud naviqasiya sisteminin. Bakıya gələn turistlər də Azərbaycanın ilk milli naviqasiya sistemindən çox razılıq edirlər. Təbrizli qonaqlar Bakını çox bəyəndiklərini, küçələri qarış-qarış gəzdiklərini deyirlər. Onlar da AzNav-a qoşulublar və bu xidmət vasitəsilə asanlıqla istədikləri ünvanı tapırlar. Azərbaycana ilk dəfədir gəlirəm. Şəhərinizi çox bəyəndim. Hər yer tərtəmizdir, yeməkləriniz dadlıdır. Turistlər üçün burada hər bir şərait yaradılıb. Bu naviqasiya sistemi haqqında mənə də məlumat verilib. İstifadə edirəm. Çox rahatdır. Mən də telefonuma sizin milli naviqasiya sisteminizi yükləyəcəm. Düşünürəm ki, Bakını gəzməkdə mənə kömək edəcək. Çünki şəhəriniz çox gözəldir. Gəzməli, görməli yerləri çoxdur. Bakı qəşəng şəhərdir. Həm mərdimi qəşəngdən özü qəşəngdir. Bakı özü qəşəng şəhərdir. Yeməkləri də çox qəşəngdir. Hamısı yaxşıdır yeməkləri də. Bakı gözəl şəhərdir, adamları gözəldir. Özümüz Azəri, Bakılılar Azəri, İranda Təbriz də Azəri. Ondan gözəl yerləri. Ondan gözəl şəhəri, yeməkləri, hər şey gözəl. Cəmi bir neçə aydır fəaliyyətə başlamasına baxmayaraq, bütün Azərbaycanı əhatə edən AzNav-a artıq 61 mindən çox vətəndaş qoşulub. Bu proqramı istənilən şəxs telefonuna Play Market və ya App Store-dan yükləyə və bununla da lazımi ünvanların axtarışında vaxt itkisinin qarşısını ala bilər. Orxan Bədalov, Ülviyə Sabirqızı, Elvin Acəliyev, Naib Hacıyev, CBC.